Gördüyümüz bütün əşyaları ilə birlikdə 127 kvadrat metrdən ibarət qanuni 3 otaqlı mənzil təqdim edirəm sizlərə, dəyərli izləyicilər. Mənzilimizin sənədi kupçadır. Yalnız nəqd şəkildə satılır. Yerləşmə yeri Xırdalan şəhərinin tam mərkəzi, Grand Marketin yaxınlığı, 16 mərtəbəli binanın 5-ci mərtəbəsi. Hal-hazırda mülkiyyətçi evdə yaşayır. Tam təmirlidir, al, köç, yaşa vəziyyətdədir. Təqdimata başladıq mənzilin qonaq otağından. Görürsünüz, geniş ölçüdə qonaq otağı var. Ümumiyyətlə, mənzilimizin kvadratı çox genişdir. Yəni, 127 kvadrat böyük bir ölçü, tam olaraq qanuni 3 otaq. Hətta bu proyektləri 4 otağa da çevirən olur. Yəni, çevirmək mümkündür. Eyvana həm mətbəxdən, həm qonaq otağından çıxış var. Mən sizə qonaq otağından göstərirəm. Mətbəxdən də eyvana çıxıb tam olaraq sizə göstərəcəm eyvanımızı. İndi isə keçək mənzilin digər hissələrinə, daha ətraflı məlumat verim. Mənzilimizin belə bir geniş dəhlizi var, dəyərli izləyicilər. Əsas giriş qapı burada yerləşir. Girişdən daxil olduq. Dəhliz mebelidir. İşıqlandırma biraz zəifdir, amma mənzil çox gözəl, geniş mənzildir. Bir daha qeyd edirəm. Hamam, sanuzellər ayrı-ayrılıqda. Bina tam yaşayışlıdır, 16 mərtəbədən ibarətdir. Mənzilimiz yerləşir 5-ci mərtəbədə. 2 ədəd sürətli lifti var. Bütün kommunallar fasiləsiz olaraq verilir və yeraltı avtodayanacağı mövcuddur. Burada yerləşir bir otağımız. Görürsünüz otaq ölçüsünün genişliyini. Burada yerləşir digər bir otağımız. Yataq otağıdır bu da. Mən sizə təqdim etmişəm qonaq otağını. Burada isə yerləşir mənzilimizin geniş ölçüdə olan mətbəx hissəsi. Baxın, çox möhtəşəm genişlikdə, dəyərli izləyicilər. Yerləşmə yeri çox əla bir yerdir. Xırdalan şəhərinin tam mərkəzi, 2 və 9 saylı məktəblərinin yaxın, prospekt yolunun yaxınlığı, binanın yaxınlığında bütün lazımi yaşayış obyektlər mövcuddur. Buradan da böyük cam balkonla bağlanmış eyvana çıxışı var. 125 kvadrat metrdən ibarət kupçalı, kupça əldə, yalnız nəqd şəkildə satılır, dəyərli izləyicilər. İpoteka kreditlə satılmır. Ətraflı məlumat almaq üçün buyurub əlaqə saxlayırsınız bizimlə. Bir daha sizlərə mənzilimizin geniş ölçüdə olan dəhlizini sizlərə göstərirəm. Bir daha qeyd edirəm, bu mənzil 4 otağa rahatlıqla düzəlir və bütün otaqlara da pəncərə düşür. Bu günə bu qədər, dəyərli izləyicilər, növbəti çəkilişdə görüşənədək.